Sən xidmət mərkəzinin səyyar asan qatarı artıq 6-cı dəfədir ki, Lənkərandadır. Bu vaxta qədər 5 dəfə Lənkəranda olan səyyar asan xidmətin imkanlarından 17 minə qədər cənub bölgəsinin sakinləri yararlana biliblər. Bu dəqiqə notaris qabağındayıq, çox bizi yüksək səviyyədə qarşıladılar. Ümumiyyətlə, asan xidmət Azərbaycanın bir brendinə çevrilib, hətta xarici ölkələrdə də bu təcrübəni öyrənməyə çalışırlar və özlərində tətbiq etməyə çalışırlar. Biz də çox razıyıq. Gözləmə və xidmət zalları olmaqla 3 vaqondan ibarət asan qatar fevralın 2-sindən Lənkəran dəmir yol stansiyasında dayanıb. Bununla da vətəndaşların işi asanlaşıb. Məsələn, Kənan Məhərrəmovun. Xarici sürücülü vəsiqəsi almışam, müddəti bitmişdi, mən bununla bağlı sorğuya gəldim bura, sən xidmətə. Çox sağ olsunlar, yaxşı xidmət aparırlar, tez bir zamanda sorğu göndərildi, indi onun cavabını gözləyirəm, sürücülü vəsiqəsinin müddətini uzatmaq üçün, 10 ili verilməsi üçün. İndi cavabı gözləyəndən sonra sürücülü vəsiqəsini alacağım. Səyyar Asan Qatar fevralın 25-nə dək Lənkəranda qalacaq. Burada vətəndaşlara Ədliyyə və Daxili İşlər Nazirlikləri, Əmlak Məsələləri Dövlət Xidməti və Dövlət Sosial Müdafiə Fondunun xidmətləri təklif edilir. Bu xidmətlərdən yararlananların sayı isə kifayət qədər çoxdur. Gün ərzində 100-dən artıq vətəndaş xidmət üçün müraciət edir. Gündən günə daha çox vətəndaşların müraciəti daha da çoxalır. Hal-hazırki günədək 500-ə qədər vətəndaşa xidmət göstərmişik. Fevral ayının 25-nədək də vətəndaşlarımıza xidmət göstərməyə davam edəcək. Qeyd edək ki, Asan Qatar və Asan Avtobus indiyə qədər 18 dəfə Lənkəranda olub. Ümumilikdə 68 minə yaxın müraciətə baxılıb. Bu il isə səyyar xidmətə son qoyulacağı gözlənilir. Çünki Lənkəranda tikilən Asan Xidmət Mərkəzinin bu il istifadəyə verilməsi gözlənilir. Pərvanə Nəhmətqızı, Rövşən Məmmədov, Əntiqə Fərəcova, ASTV Xəbər.